Gününüz xeyirli olsun, əziz tamaşaçılarımız. Biz izləyən hər kəsi salamlayırıq. Ayurbenin efirində Yaşama Gözəldir izləyirsiniz. Diqqətiniz bizdə olsun. Bugün çox maraqlı bir mövzunu müzakirə eləyəcəyik efirimizdə. Gözəl bir xanım qonağımız olacaq. Birazdan studiyamızı dəvət eləyəcəyik. Elə bir mövzunu müzakirə eləyəcəyik ki, bugün bu mövzu valideynləri çox maraqlandırır. Son dövrlər, bir qisim valideyn var ki, bu mövzunun müzakirəsini həddən artıq çox istəyirlər. Birazdan anonslarımızda görəcəksiniz söhbət nədən gedir. Əziz analar, atalar ya da nənələr, babalar fərqi yoxdur. Diqqətiniz bizdə olsun. Biz bugün sizin diqqətinizə çatdırmaq istədiyimiz çox maraqlı mövzular var. Xırda belə deyə məqamlar var ki, onları sizinlə bölüşmək istəyirik və bugün studiyamızda qonaq olacaq xanımımız da həmin nüansların araşdırılmasına, həmin məqamların valideynlərə çatdırılmasının çox önəmli olduğunu deyir. Uşaqları dərs oxumağa stimullaşdırmaq üçün hansı səhv addımlar atılır? Mən başqalarından bacarıqsızam. Bu fikir uşaqlarda niyə yaranır? Uşaqlara özünə inamı necə öyrədək? Bununla mükafatlandırmaqdan məktəbləri oxumağa həvəsləndirmək düzgündürmü? Bəli, bugün yeniyetmələri, gəncləri həvəsləndirmək üçün ya da ki, onlarla dil tapmaq üçün valideynlər çox məqamlara əl atırlar, çox belə deyək, yollara əl atırlar. Düşünürlər ki, onlarla necə dil tapsınlar, dost mu olsunlar, onların üzərində hakim kimi mi dayansınlar. Ümumiyyətlə, bəzən də onlarla ümumiyyətlə necə davranacaqlarını bilmirlər. Şikayət eləyirlər ki, onlarla ünsiyyət qurmaq çətindir, onları başa düşmək çətindir. Adətən hər zaman, belə deyək, alimlərdə, psixologlarda, doktorlarda, bir sözlə mütəxəssislər adətən düşünürlər ki, niyəsə yeniyetmə ilə yaşlı nəslin bir-birini anlaması çox çətin olur. Yəni, onların valideynləri ilə, nənə babaları ilə anlaşması, sözlərinin üst-üstə düşməsi adətən çox çətin olur. Və onlar bir-birini başa düşmürlər və bunun nəticəsində də çox zaman ya konfliktlər yaranır, ya yeniyetmələrin belə deyə, ciddi surətdə ailədən qopması baş verir psixoloji olaraq, maddi olaraq. Bir sözlə, bu çox böyük bir problemdir. Son dövrlər isə valideynlər bunun daha da, bu problemin daha da dərinləşdiyini dilə gətirirlər. Öz övladları ilə, yeniyetmələrlə bacarmadıqlarını söyləyirlər. Bugün bizim interaktivimizdə də məhz belə bir sualımız var. Sizcə, yeniyetmelik problemdirmi? Biz görürük studiyamızda kitab oxuyan bir gəncimiz, yeniyetməmiz var. Bir çox yeniyetmələr isə, gənclər isə daima kompüterlərin arxasında əyləşirlər, əl çəkmirlər kompüterlərdən və bütün gün valideynin bilmədiyi nələrləsə məşğul olurlar. Bax, bundan danışacaq. Ümumiyyətlə, daima uşaqların kompüter arxasında olması ya da qapanaraq günlərlə otağından çıxmadan kitab oxuması, hansı zərərlidir, hansına üstünlük vermək olar, valideyn ümumiyyətlə nələrə diqqət etməlidir. Bir çox xarici ölkələr var ki, onlarda xüsusilə diqqət olunur artıq yeniyetmələrin nə işlə məşğul olduğuna. Bütün bunlara toxunacaq, mütəxəssisimizi tanıyaq. Psixoloq Sevinc Məmmədova Bakı Dövlət Universitetinin Psixologiya Fakültəsində təhsil alıb. 1997-ci ildən 2010-cu ilə qədər məktəb psixoloqu kimi fəaliyyət göstərib. Müxtəlif beynəlxalq kurs və konfranslarda iştirak edib. Bir çox cəmiyyətlərin üzvüdür. Eyni zamanda ali psixoloq kimi çalışır. Ən böyük arzusu psixologiyanın tədqiqatını təhsil sistemində inkişaf etdirməkdir. Məktəb psixoloqları cəmiyyəti layihəsi üzərində çalışır. Xoş gəlmisiniz. Çox Sevinç xanım, mən düşünürəm ki, sizin həqiqətən də tez-tez studiyamızda olmağınıza ehtiyacımız var. Valideynlərin də ehtiyacı var, böyüklərin də ehtiyacı var. Ümumiyyətlə, psixologiya elə bir elmdir ki, son dövrlər artıq onun üzərinə daha çox gedilir və daha çox onun müzakirəsini görür. Canlı filmimizin nömrəsi 02-585-35-15-dir, əziz valideynlər. Suallarınız olarsa psixologumuza, yeniyetmə, gənc övladlarınızla bağlı problemləriniz varsa, bir-birinizi başa düşə bilmirsinizsə, ümumiyyətlə, ola bilər siz hansısa maraqlı çıxış yolunu tapmışsınız onlarla dil tapmaq üçün. Bax, bunu da bizimlə paylaşın. Maraqlıdır, görək siz nə düşünürsünüz. Amma Sevinç xanımın çox önəmli məsləhətləri var bugün valideynlər üçün.
biz öncə belə deyək, bir misalla başladıq. Son dövrlər valideynlər bundan şikayət eləyir. Övladım otaqdan çıxmır, bizi eşitmir, bizi yəni eləmir. Sosiallıqdan uzaqlaşıb artıq özünə qapanıb kimi fikirlər səsləndirilir. Kitab oxuması ya da kompüterlə məşğul olması hansı daha təhlükəlidir? Ümumiyyətlə deməzdim ki, kitabın oxunması təhlükəlidir. Xeyr, sadəcə uşağa günün rejiminin düzgün bölünməməsi, uşağa düzgün həyat tərzinin anladılmaması, uşaqla vaxtın daha çox valideynin düzgün uşaqla təmas qurmaması ya sosial şəbəkələrə qaçışla nəticələnir, ya da ki, öz aləmində özünü təsdiq etmək üçün, öz düşüncə tərzini, öz aləmini reallaşdırmaq üçün mütləq kitablara verir. Bəzən elə hallar olur ki, bu daha çox qızlara aiddir kitablara qapanma, oğlanlarda daha çox sosial şəbəkələrə. Ancaq bugün deməzdim ki, kitaba tam qapanmaq bu faciədir. Xeyr, qapanmaq nə səviyyədə? Gündə bir saat... Minimum 1 saat mütaliə etmək, yəni 1 saat, 2 saat arası mütaliə etmək tam normadır. Uşağın söz ehtiyatına, uşağın dünya görüşünə, uşağın mənəvi zənginliyinə, yəni uşağın ətrafı anlamasına. Amma bütün gün ərzində uşağın kitab oxuması bu artıq şəxsən, mən onunla rastlaşmışam. Nə mənada? Mən qızıma hədsiz oxumaq, həkimlər qadağan etmişdi oxumağa, amma mənim uşağımın, hətta biz gecələr o qədər oxumağa marağı var ki, hal-hazırda gələcəyin ancaq televiziya ilə bağlamağı düşünür, yəni axtarışlarla düşünür. Yəni, uşaq daim oxuyurdu. Necə oxuyurdu? Hətta mənim mübahisə edir ki, bəli, sən psixoloji aspektdən bunu bilmirsən, amma bu daha maraqlıdır. Bu məni düzdür. Əvvəl qorxusuzda da sonralar daha çox sevindirirdi. Məsəl üçün, uşaqlarda hamımızın evimizdə yeni yetmələr var. Övladlarımız, bəli, övladlarımız ümumiyyətlə hal-hazırda dövrün tələbidir. Bəs gəlin, baxaq, uşaq hansı halda sosial şəbəkələrə qaçır. O halda ki, biz uşaqları alırıq planşetləri, kompüterləri, bəli, lazımdır, müasir dövrün tələbidir. Kompüterlərdən istifadə olunmalıdır, planşetlərdən istifadə olunmalıdır. Çünki artıq 20-30 il əvvəlki dönəmlə biz yaşaya bilmərik. Bəli. Bəs bunu biz uşağımıza gün rejimini necə bölüb çatdırırıq? Bu bizdə faciə. Yəni, düzgün istifadəni öyrətməyimiz lazımdır. Bəli, necə? Uşaq sadəcə öz üzərində üçün məsuliyyəti anlamalı. Uşaq sadəcə gün rejimini düzgün bölməyi bacarmalı. Uşağı sadəcə biz valideynlər acıqlanaraq deyil, təhqir eləyərək deyil. Mən sənə güvənirəm oğlum, mən sənə güvənirəm qızım. Bu evin bu işləri sənin öhdəndədir və sən bunu hiss etməlisən, etməyi də bacarmalısan. Yəni, uşaq bunu daim kompüterə qapanmış uşaqlarda böyük gücü nevrozlar. Mən hal-hazırda keçən ay mən iki yeni yetmə ilə işlədim. Çox ağır bir situasiyaydı. Yəni, valideynlərin daim pul qazanmaq, dalınca qaçmaları, uşaq, hətta uşaq 6 yaşından əlindən planşetlə böyüyüb. Artıq 9 yaşı var uşağın. 3 il ərzində uşaq ayırmaq mümkün deyil. Çox aqressivdir. Psixosomatik xəstəliklər başlayıb. Bildiyimiz kimi, adətən qızlarda 11-13 yaş arasında psixoloji, yəni fizioloji dəyişikliklər başladığı halda bu qızda artıq 9 yaşında çox güclü oyanış var. Yəni, uşaqda çox güclü fizioloji dəyişikliklər. Bu da maddələr mübadiləsinin orqanizmdə pozulması və uşaqda çox qəribə kökəlmə gedirdi. Çox güclü agressiya yaranmışdı. Hətta demək olar ki, mədə bağırsaq sistemində də çox güclü problemlər yaranmışdı. Yəni, biz burada nə etdik? Birinci növbədə valideynlə işlədik. Valideynlə gün rejimini uşaqla əlaqə qurmağı yaratdıq. Yəni, uşağın itirilmiş uşaqlıq dövrünü qaytarmaq üçün, minimum həmin üçlü qaytarmaq üçün valideynlərlə xüsusi kurs keçdik. Valideynlərə xüsusi anlatım oldu. Uşağı necə yanaşmaq lazımdır? Uşaqla işləyərkən valideynlər müşahidə etdi və uşaqla necə danışmaq və hansı yerdə, hansı sözdə necə istifadə etmək lazım, bunu anlatdıq. Bugün hal-hazırda bizim kitab oxuyan uşaqlarımız daha çox valideynlərin konfliktindən qaçaraq, daha çox ətraf mühitdən, yəni ətrafdakı öz həm yaşlılar arasında qəbul edilmədiyi halda, yəni dostlarla kontakt qura bilmədiyi halda daha çox kitablara qaçırlar. Yaxşı, maraqlıdır, dostlarla niyə ünsiyyət qura bilmirlər? Əslində, son dövrlər mən uşaqlarda bunu hiss edirəm. Məsələn, sual verəndə bizə cavab qaytarmamaqları, susmaları nəyə görədir? Bax, bu yenə kitaba qayıdırıq. Mütləq uşaq oxumalıdır. Mütləq uşaq hətta balaca vaxtından oxuduğunu, hətta mən valideynlərə bunu deyirəm, əzizlərim, yadda saxlayın. Əgər uşağın körpəliyi, erkən uşaqlığı, uşaqlığı, yeni yetməliyi, erkən gəncliyi, gəncliyi və ağlığa doğru getir, yəni orta yaş dövrünə getir bir dövrün, əgər bəli, hər bir dövrün özünün psixoloji, fizioloji tələbləri var. Hansı da o psixoloji, fizioloji tələblər? Uşaqlıqda daha çox, körpəlik dövründə daha çox diqqət, göstərmə, tanıtmadırsa, artıq uşaqlıq dövründə uşaq başlayır səni müşahidə etməyə, təlqin etməyə, bəs yeni yetməlikdə?
yeni etməkdə artıq o səni təqlid etmir. O artıq birbaşa sənin düşüncəni onu göstərir. Hı-hı. Yəni bunu yaşayır. Artıq gec olur. Üzr istəyirəm. Bunun ardını reklamlardan sonra danışaq. Bu arada onu da qeyd edək ki, biz belə deyə mövzumuza bir giriş elədik. Depressiyadan da danışacağıq. Niyə yeni yetmələrdə depressiya yaranır? Bax, bunun səbəbləri nədən ibarətdir? Qısa bir reklam fasiləmiz var. Davam eləyəcəyik biz. Saçlarımız çətinlikləri bizimlə birlikdə yaşayır. Yeni Head & Shoulders Men Ultra ilə mən hər zaman mübarizəyə hazıram. Onun yüksək performans gücləndiriciləri kəpəyə qarşı bənzərsiz qoruma və güclü saçlar bəxş edir. Kişilər üçün xüsusi hazırlanmış yeni Head & Shoulders Men Ultra. Salam bilik. Hoş geldiniz. Buyurun. Buyur. Nə qədər adam çayımız toyar? Nə yaxın. Sizcə bu qabların hamısını bir qutu feyri ilə yumaq mümkündür? Bir qutu? Yox, hep əsiləmə. Gelin, yox, yoxlayaq. Köpüyə bax, qurtarmaq bilmir. Yağı da necə aparır? Bir qutu feyri bir toyun qaplarını asanlıqla yudur. Feyri o qədər sərfəlidir ki, bitmir ki, bitmir. Yeni super nazik kefri gündəlik bezlərini sınamısan, mən çox bəyəndim. Ən nazik, elastik kefri yerində qalır və çox yumşaqdır. Onlarla hər gün təravət və komfort hiss edirəm. Yeni kefri super naziyi sına. Kiçik bağlamalardan. Etibarlı müdafiə lazım olanda sən güvənə biləcəyini seçirsən. Dərinə müdafiə lazım olanda Nivea Men-dən yeni müdafiə və baxım tərəş gelini seç. O, quruluq və dartınmanın qarşısını alaraq dərinizi tərəş zamanı qoruyur. Müdafiə və baxım tərəş gelin. Nivea Men. Gün səndən başlayır. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Əzizlərinizlə sevginizi paylaşanda ağız boşluğunun tam sağlamlığına əmin olmaq vacibdir. Yeni Colgate Total Pro Visible Action-ın xüsusi rəng dəyişmə texnologiyası var və siz onun necə təmizlədiyini görürsünüz. Sağlam ağız boşluğu sağlam həyatın açarıdır. Yeni Colgate Total Pro Visible Action. Bu dəfə bəstəkar müğənni Hacı Nazimin qapısını döydük. Şov biznesdə dost yoxdur. Fikrinə sənətçinin münasibəti. Kim ki deyir dost yoxdur, istər bu sahədə, ümumiyyətlə dünyada, deməli o insan özü dost ola bilmir. Heç ya da bilmir ki, dostluq nə deməkdir. Emil Bədəlov niyə çəkiliş məkanını tərk etdi? Üzr istəyirəm, deyiləsi bir məsələ deyil. Yəni, nə barədə deyiləsi, efirə deyiləsi məsələ deyil. Əməkdar artist Röya ilə aralarında nədən inciliyi düşüb? Danışmırdıq, ona görə danışmırdıq ki, danışsaydıq problem olardı. Bəstəkarlar yaxşı mahnı yazmır deyə müğənniyə nə cavab verdi? Mən Mənzurə xanım gedib qapıda... Yəni yaxşı mahnılar var. Çapı baxıb fləşkartda ona mahnı verə bilmərəm. Bugün saat 17:30-da ev gördü də. Depressiya uşaqlarda özünü necə biruzə verir? Tez-tez müşahidə edilən baş və qarın ağrısı kimi şikayətlər xəstəliyin əlaməti ola bilərmi? Uşaqlarda yaranan depressiyanı təyin edə bilmək və qiymətləndirmək olduqca çətindir. Bəs nəyə diqqət etməliyik? Biz davam edirik. Əziz valideynlərimiz, diqqətli olun. Yeni yetmələrdən və gənclərdən onların psixologiyasından niyə depressiya düşürlər? Bax, bundan danışacağıq. Niyə özlərinə qapanırlar? Və çox zamanda anaların, ataların şikayət etdikləri bir nüans bizimlə ünsiyyət saxlamır, bizimlə ünsiyyət qurmur, bizimlə razılaşmır, öz bildiyi nədir? Bax, bu kimi fikirlər səsləndirir valideynlər. Görək, nə dərəcədə biz valideynlər səhvlərə yol veririk ki,
Bunun nəticəsində də övladlarımız məhz belə olur. Ümumiyyətlə, hər zaman deyirlər ki, yaşlı nəslə gənc nəslin belə deyə arasında hər zaman gözə görünməz bir konflikt və narazılıq var. Bəli, bir sərhədi var. Çünki biz böyüklər adətən heç vaxt anlaya bilmirik. Uşaqlığın öz tələbləri var, yeniyetməliyin öz tələbləri var, gəncliyin, erkən gəncliyin. Ümumiyyətlə, biz bunu sadəcə yadımıza salmalıyıq ki, valideynlər, uşaqlıqda biz necə olmuşuq? Yeniyetməlikdir. Yaxşı, bəzi valideynlər deyirlər ki, mənim yeniyetməyim tam fərqli idi. Mən ata-anamın dediyi ilə ancaq bizə ancaq istiqaməti onlar verirdi. Bu saat valideynlər bir şey anlamalıdır ki, dövr dəyişdiyi üçün zəmanənin tələbləri, həqiqətən inandıram sizi, nə qədər acı götürək Yapon psixologiyasını, Yaponlar ümumiyyətlə yeganə millətdir ki, uşağın 6 yaşına kimi ona şah kimi davranırlar. 6 yaşından sonra sadəcə ona məsuliyyət hissettirməyə başlayırlar. Bəli, düzdür, biz bunu mentalitet baxımından bizə tam uyğun saya bilmərik. Düzdür, hər bir xalqın özün mental dəyərləri var, özün tərbiyə üsulları var. Ancaq bəs bunu biz bunun hansı səviyyədə edirik? Məsəl üçün götürək ki, çox maraqlıdır. Bizim valideynlərimiz unutmamalıdır ki, uşağın 1-3 yaş ərəfəsində və 3-6 yaş ərəfəsində buraxdığımız bizim səhvlər mütləq 13-14 yaşında oğlanlarda, 11-13 yaşında qızlarda bir üzə verir. Maraqlıdır. Hansı səhvlər? Məsəl üçün, valideynlərin daha çox uşaqların yanında qeybət etməsi, daha çox insanları müzakirə etməsi, daha çox nəyisə lağ etməsi, daha çox insanları üstdən aşıb. Bu ən böyük insani keyfiyyətlər. Valideyn mütləq gözləməlidir ki, Sevinç xanım, üzr istəyirəm, sizin bu fikrinizin yanında bir şey əlavə eləyəcəm. Əslində bura valideynlər yox, müəllimləri də və müəllim kollektivlərini də əlavə eləmək lazımdır. Çünki bu mən dəfələrlə təəssüflər olsun, bəzi bağçalar deyim, məktəblər deyim, şahidə oluram bunun uşaqların yanında qeybətin olması. Evdə olunmasa da bu kənarda var. Bəli. Cəmiyyətdə var. Hardasa görür uşaqlar bunu. Əslində bu həqiqətən sizin bu sözünüzə şərik çıxıram və belə deyə tamlığıyla da sizin yanınızda dayanıram. Nəinki valideynlər bu hətta deyə müəyyən yerlərdə də var. Təəssüflər olsun. Bilirsiniz, hal-hazırda bizim uşaqlarımız çox qəddardır. Gəlin baxaq. Uşaq bu sosial şəbəkələrdə də çox paylanılır. Uşaq daha çox yeniyetmə qəddarlığı. Bu saat yeniyetmə qəddarlığı baş alıb gedir. Yəni hətta məktəbdə fiziki qüsur olan uşaqlara ələ salınması, lağ olunması, üstdən aşağı baxılması, evdə tərbiyənin düzgün gəlməməsidir. Bu hal-hazırda valideyn bir şey anlamalıdır. Uşaq həqiqətən də gələcəyi, əgər uşağın normal, xoşbəxt gələcəyini istəyirsə, bütün insanlar imkanlı ola bilməz, bütün insanlar istədiyi hər şey əldə edə bilməz. Ancaq uşağın dolğun, sağlam psixikası, inandıram sizə, bütün mərhələləri adlamağa çox gözəlliklə kömək eləyir. Bugünkü dövrdə çox çətin bir vaxtdır, yəni bu saat qazanmaq, axtarmaq, tapmaq, hətta elmi araşdırmalar aparmaq, bir də görsən, elmi araşdırmalar aparsan, tam başqa bir əksini verir. Bu, o demək deyil ki, yəni valideyn uşağını idarə etməyi bacarmamalıdır. Yox, idarə etməlidir. Valideyn ilk növbədə özünü idarə etməlidir. Gəlin biz baxaq, yəni yeniyetməlik depressiyası nədir? Bugün yeniyetməlik depressiyası çox böyük müsət alıbdır. Bəli, təəssüflər. Bu nə ilə əlaqədardır? Uşağın daim özünü sosial şəbəkələrdə axtarması, uşaqların ya da həddən artıq yüklənməsi. Valideyn bir şey bilməlidir ki, biz adətən məktəbə uşağımızı aparanda məktəbdə uşaqdan yüksək nəticələr gözləyirik. Bəs fikirləşirikmi biz bu yüksək nəticələri əldə etmək üçün uşağımıza nə etdik? Uşağımın hansı psixoloji, fiziyoloji inkişafı üçün təkan verici istifadə etdik? Ümumiyyətlə, biz uşaq ancaq maşınlar aldıq, ancaq gəlinciklər aldıq. Bəs biz heç vaxt uşağı düşündürəcək, uşağı maraqlandıracaq, uşağın, mən daha çox pasientlərimə hər dəfə deyirəm, uşaqlarınızın barmaqları ilə işləməsinə daha çox önəm verin. Uşaqlar həssas olur, uşaqlar emosiyalarını idarə etməyə bacarır, uşaqlar daha çox diqqətli, uzun müddətli diqqətə malik, daha çox mexaniki hafizəyə deyil, məntiqi hafizəyə malik olur. Bugün uşaqlarımızın, yeniyetmələrimizin depresiya düşməsinin 90%-i uşaqlarımızdan həddən artıq birdən-birə nəyinsə tələb olunması və ya da həddən artıq uşağın yüklənərək beynin həm informasiyanı qəbul etməməsidir. Bəli, axır vaxtlar hətta yeniyetmə mən çox pis təsir etdi mənə ki, yəni uşağın 201 bal toplayaraq özünü intihar etməsi. Bəli, bu artıq bizim cəmiyyətə və dövlətimizə mən dəfələrlə xahiş edirəm Təhsil Nazirliyinə ki, dəfələrlə yəni, mən məktəbdə psixolog kimi işləyirəm artıq neçə illərdir, ancaq treninglər aparam bu ilə bağlı valideynlərin, müəllimlərin, şagirdlərin bəli, məlumatlandırılması üçün.
Üzr istəyirəm, bu arada telefon xəttində tamaşaçımız da var və telefonumuzu bir daha xatırlatmaq istəyirəm. 012-585-3515 canlı filmimizin nömrəsidir. Əgər suallarınız olsa, məhz bura buyura bilərsiniz. Xüsusən də valideynlər diqqətli olun. Biz bugün yeniyetmələrdən, onların depressiyaya düşmələrindən, eyni zamanda onların valideynlərdən uzaqlaşmalarından danışırıq. Bax, niyə uzaqlaşırlar? Çox maraqlıdır Sevinç xanım, bu nüansda. Birazdan zəngimizi qəbul edəcəyik, deyəsən alınmır telefon xəttimiz. Bu arada, məsələn, onların valideynlərdən uzaqlaşmasına bax səbəblər nədir? Bunlardan da danışacağıq. Valideynlər, atalar, analar fərqi yoxdur. Ola bilər nənələr, babalar onların qayğısını çəkirsə, onların tərbiyəsi ilə məşğul olursa, diqqətiniz bizdə olsun. Bütün bunlardan danışacağıq. Bayaq Sevinç xanım qeybət etməklə bağlı bir nüansa toxundu ki, onların yanında qeybət etməyin. Kimisə lağ hədəfinə çevirməyin. Bunlar sonradan uşaqların tərbiyəsində özünü göstərəcək. Həqiqətən də bəzən valideynlər nəyi diqqətdən qaçırırlar? Evdə müəyyən bir söhbətləri aparanda, xüsusən də böyüklər özlərinə aid olan söhbəti, biz elə bilirik, balacalar eşitmir. Onlar artıq hətta oynayarkən belə sizin deyə, artıq onların beynində avtomatik həfqəm. 6 yaşına kimi uşaqlarda bu qaçılmazdır. Adətən qızlarda daha çox. Hətta balaca qız uşaqa bilə görsən, baxçıda elə biri yuxulayıb, baxçıda tərbiyəçilərinə danışsa, gəlib evdə danışır. Bu tam normadır. Bu uşağın həqiqətən də beynin, bu informasiya acılığıdır. Beynin tələbatıdır, uşağın böyüməyə, fiziyoloji tələbatıdır. Bugünkü depresiyalarda, yenə bayaq dediyim kimi, yəni depresiyaların yaranma səbəbi də %90 bizim onları həddən artıq yükləməsi, ətraf cəmiyyətdən onların qınaq hədəfinə çevrilməsi, ya istədiklərini əldə edə bilməməsi. Bayaq dediyim kimi, yəni uşaq bal toplaya bilməyək, intihar etməsi, bu %100 inciməsin valideyn mənlə. Valideyn onu şoka salması. Mən övladıma bir söz dedim. Mən dedim ki, qızım, sən hətta qəbul olunmasan belə, mənim karalevamsan, sən mama ən ağıllı bir övladısan, mən səninlə fəxr edirəm, sən bir şey anlamalısan ki, sən əsas hansı balla qəbul olundun yox, təhsilini necə alacaqsan və necə mütəxəssis olacaqsan. Biz bugün onun üzərində cəmlənməliyik. Və bundan sonra nə ilə məşğul olacaqsan, onu seçməlisən. Bəli, bəli seçməlisən. Üzr istəyirəm, biz burada yarımçıq qaldıq. Rejimdən sonra nəyə diqqət olunmalıdır uşaqlarda? Gün rejimindən sonra mütləq uşağın özünü aparma tələsi hansına? Yəni, gün rejimi dedikdə, bəli. Özünü idarə, özünü idarəsinə, yəni özünü idarə. Özünü idarə burada nədir? Valideynlər daha çox uşaqlara məsuliyyət hiss etdirməlidir. Yəni, uşaq öz üzərinə düşən vəzifələri məsuliyyətlə yerinə yetməyi bacarmalıdır. Necə? İlk növbədə uşaqlara çox çətir, valideyn. Mən sənə dedim, bunu etməlisən. Xeyr, bu ifadə düzgün deyil. Əzizim, bizim evdə oturursunuz, anladırsınız. Bunu uşaqlar çox gözəl anlayır. Necə anladılar? Əzizim, ailədə görürsəm, atanın öz işi var, ananın öz işi var. Sən artıq bu ailənin üzvüsən, sən bir şey bilməlisən. Ailəmizin inkişaf üçün, dolanışı, yaşayışın üçün sən öz üzərinə düşən vəzifələrini yenə yetirmək. Sənin vəzifələrin nədir, əzizim? Əlbəttə, heç olmuyor öz çarpayını yığmaq, heç olmuyor öz boş qabını yaxalamaq, heç olmuyor anaya soruşmaq ki, nəyə gətirmək, heç olmasa öz çantana, kitab dəftərinə cavabdeh olmaq. Bu saat bu daha çox 12 yaşına kimi, 13 yaşına kimi uşaqlardan tələb olunmalıdır. Artıq 13-14 yaşında bu avtomatik həyata keçirilməlidir. Yox, əgər valideyn daim öz işi ilə məşğul olsa, valideyn özü daim sosial şəbəkələrdə isə, daim öz axtarışında isə, bu saat valideynləri də qınamıram. Hərdən valideynlər elə bir sanki əyləncələrini hərdən sosial şəbəkələrdə axtarılır. Bu da o qədər düzgün sayılmır. Yəni, valideyn bir şey anlamalıdır. Mən uşağımdan nəyi və necə tələb etməliyəm? Mən uşağımla necə danışmalıyam? Mən uşağıma bunu necə anlatmalıyam? Deməli, əmr etsək, eləməyəcək. Əlbəttə. Əmr etmək sizcə, buyruq qulu olmaq uşaq şəxsiyyət kimi yetişməlidir. Uşaq ancaq öz məntiqi təfəkkürünü əsaslanaraq özü nəticə çıxarmağı bacarmalıdır. Bura belə bir şey yazaq, diktator olmayaq. Bəli. Diktator deyil, daha çox demokratik ailə olmaq mən məsləhət görəm. Düzdür, bizim mentalitetə uyğun demokratik ailələr o qədər qəbul olunmur. Şəxsən bizim ailə demokratik ailədir. Hər an öz fikri var. Uşaqların fikri mütləq nəzərə alınır. Üzr istəyirəm, niyə demokratik ailə bizdə qəbul olunmur, mən deyim sizə? Çünki demokratiya deyəndə onlar elə bilər ki, kim necə istəsə eləyə bilər, kim nə istəsə eləyə bilər. Belə deyək, əmrət, üzr istəyirəm, hansısa tapşırığa tabi olmamalıdır, öz həyatını necə istəyir, o formada yaşamalıdır. Neyəsə, biz müasirliyi, demokratiyanı biraz səhv anlayırıq. Bəlkə də problemimiz bundadır. Bəli, hətta mən psixolog olub, mən özüm. Demokratiyanı təhsildə axtarmırıq, gözəl, hansısa belə deyək, başqa xalqların mədəniyyətinə gözəl nümunələrin götürülməsində axtarmırıq. Neyəsə, biz biraz demokratiyanı səhv anlayırıq. Düşünürüm ki, problemimiz budur. Bəli, demokratiya ilə biz anarxiyanı qarışdırırıq daim. Bəli, bəli. Anarxiyadan başqa şey, yəni uşaq bunu demokratiya deyəndə uşaq anlamalıdır ailədə.
Yəni mən hansı çərçivədə azadam? Bəli, bəli. Hətta bir də görürsən ki, mən özüm psixoloq olub, bir də ana özün həddimi aşıram. Yox, bunu et, yox, söyləyəm qızım, bağışla, oğlum, bağışla. Daha çox sənə bu məqsəd uyğundur. Hətta mənim uşaqlarım o qədər demokratikdir, özlərinin fikrinə razılaşır, bir də görürsən, incə olmaz. Yəni artıq bunu həyata keçirmək üçün əzizim, ilk növbədə sənin gələcəyin, bu günün ətrafdakılar, yəni uşaqlara eqoizmdən çox ətrafı da düşünməyi öyrətmək lazım. Əgər valideyn uşaqdan eqoizcəsinə nəsə tələb edirsə, uşaq da mütləq tabi olmağa istəməyəcək, ümumiyyətlə valideynlə kontaktdan qaçacaq. Əlaxüsus yeni yetməlik dövründə. Yeni yetməliyə xüsusi hazırlıq dövrü var uşaqların. Məsəl üçün, qızlarda hal-hazırda çox tez başlayır cinsi yetişkənlik dövrü. Mən bunu dəfələrlə demişəm. Əvvələr 11-13 yaş arasında isə indi artıq 9-10 yaşında cinsi yetişkənlik dövrü tam başlayır. Buna görə də cinsi yetişkənliyə hazırlıq dövrü var. 5-6 yaş ərəfəsində artıq maddələr mübadiləsinin sürətlənmə, zəifləmə, bir də görürsünüz ki, uşaqlarda kökəlmə başlayır, arıqlama başlayır, qıcıqlanma başlayır. Bu saat boyunla bağlı çoxdur müraciətlərimiz. Yəni uşaqlarda hansı problemlər yaranır ki, uşaq cinsi yetişkənlik dövründə aqressivdir. Və yeni yetməlik dövründə bu aqressiya pik nöqtəsinə çatır. Yəni, həmin hazırlıq mərhələsində artıq valideynlərə burada müraciət edəm. Əgər siz uşaqlarınızda, qızlarda xüsusən 5-6 yaşında artıq aqressiya, ya özündən balaca, özündən böyüklərinə qarşı xüsusən aqressiya hissedirsə, demək siz burada harasa səhv bıraxmışsınız əziz valideynlər. Yadda saxlamalısınız ki, 5-6 yaşındakı qız artıq daha çox analarını təlqin etməyə çalışırlar. Onların kosmetikası ilə, onların geyimi ilə, onların danışıq tərzi ilə. Ona görə də valideynlər, əgər ana evdə aqressivdirsə, övlad 100% aqressiv olacaq. Xüsusilə maddələr mübadiləsinin sürətləndiyi bir dövrdə, cinsi yetişkənliyi, orqanizm, psixosomatik dəyişikliklər görür. Psixosomatika nədir? Yəni, somatik bədəndə olan fizioloji dəyişikliklərlə aralıq, ruhi, psixoloji dəyişikliklərdir. Yəni, bu artıq yeni yetmələk dövründə, bir də görürsən, mən şəxsən belə bir uşaqla işlədim, artıq qız 13 yaşında tam bütün beyin, bütün informasiyalar təhciz olunur, gözəl, amma bəzi fizioloji problemlər yaranmışdır. Bu uşağın aqressiyasından, anadan uzaq olmasından, nənənin daim ona nəsə tələb etməsindən, məktəbdən onu düz otur, dinc otur, idarə olunmasından, ümumiyyətlə, uşaqlarımız, qızlar daha tez depresiyadan çıxır. Valideynlər bunu unutmasınlar, qızlar tez düşür, tez də çıxır, amma oğlanlar gec düşür, gec də çıxır. Valideynlər diqqət olmalıdır. Deməli, psixoloji olaraq oğlanları bir az zəif götürə bilərikmi? Əlbəttə, əlbəttə. Amma məntiqi təfəkkür baxımından oğlanlarda gec yetişkənlik başlasa da məntiqi təfəkkür onlarda qızlara nisbətən daha güclüdür. Qızlarımız daha tez yazmağı, oxumağı, qavramağı, təhsildə nəticələr uğurlu olsa da, oğlanlar onlara sadəcə qiymətlərdən götürək, ayrıca qiymətləndirmədə qızlar daha yüksək nəticələr eləyib. Oğlanlar ondan bir balaca aşağı olsa da araşlanan məntiqi təfəkkür qızlardan qat-qat yuxarı səviyyədə durur. Yəni, bu oğlanların artıq, bilmirəm, mən bunu araşdırmamışam, mənə sadəcə belə gəlir ki, həqiqətən də oğlanlar istər-istəməz məntiqi təfəkkür baxımından qızlarla dəfələrlə qat-qat öndədirlər. Bugün qızlarımız daha çox bizim oxumağa, yəni qızlarımız Azərbaycan bu təqdirə layiq haldır ki, bizim qızlarımız daha çox təhsilə meylidir. İnşallah gələcəkdə bizim çoxlu alimlərimiz yetişər. Buna görə də valideynlər unutmamalıdır ki, artıq yeni yetişən... Artıq o nəsil gəlməkdədir, davam edir. Bəli, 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 çox sevindiricidir. Mən ilk növbədə övladıma bunu deyirəm. Nə istəyirsən, o hər şeyin yaxşısı olur. Yəni, araşdırırsam, uşaqlarımıza biz araşdırmanı öyrətməliyik. Uşaqlarımız görüb təhlil etməyi bacarmalıdır. Beyində analiz, sintez qabiliyyətinə malik olmalıdır. Müşahidə etməsə, analiz, sintez heç yox ola bilməz. Müşahidə qabiliyyəti çox önəmlidir. Bəli, hal-hazır uşaqlar, əgər gecə-gündüz kompüter arxasındasa, gecə-gündüz əlində kitab, hansı müşahidə qabiliyyətindən söhbət gedə bilər? Yəni? Mütləq ona görə valideynlər yadda saxlamalıdırlar ki, uşağın özünə güvən qaldırılmalıdır. Uşağa mütləq istiqamət, hansı yöndə istiqamət verir, məsləhət deyil. Sadəcə söhbət, sadəcə ona güvənliyini anlatmaq, sadəcə uşağın həyatda, həqiqətən də hələ gələcəkdə ona çox şeylər gözlədiyini anlatmaq. Yəni, yeni yetməlik dövrü uşaqların ən çətin, həm də eyni zamanda yeni yetməlik dövründə demək olar ki, oğlanlarımızda cinsi yetişkənlik gec başlasa da daha aktiv, yəni boy daha tez uzanır, fizioloji dəyişikliklər səslərdə. Həmin dövrdə ümumiyyətlə yeni yetməlik dövrü uşaqları demək olar ki, istər dil öyrənməyə, istər elmi biliklərə yiyələnməyə, istər yeni yetməlik dövrü demək olar ki, bizim artıq bazamızdır. Uşaqlıq dövründən, yəni artıq bizim, necə deyərlər, ambarımızdır. Nə qazanmışıqsa burada görünür. Bəli, bu ambardır.
Yəni bu ambara artıq bizim körpəliyimiz, uşaqlığımız, erkən uşaqlığımız bu ambara artıq yığılıb. Bəli, bu ambardan biz ora artıq hansı lazım məhsulları ötürəcəyik? Biz həmin məhsullarla bu ambardan buraxdığımız həmin psixoloji, fizioloji məhsullarla biz uşaqları necə idarə edək? Gələcəkdə uğurlu mu olacaq? Gələcəkdə uşağın psixikası stabil mi olacaq? Ona görə də mütləq bu barədə valideynlər düşünməlidir. Valideynlər artıq pul qazanmağı deyil, hal-hazırda bizim buna çox böyük ehtiyacımız var. Düzdür, pul önəmlidir, maddiyyat lazımdır, iş önəmlidir, ancaq övlad hər şeydən önəmlidir. Hı-hı. Çünki sonra onun tərbiyyəsində aldığımız nəticələr ürəyimizcə olmayacaqsa, qazandığımız pullar da heç əlbəttə olacaq. Təəssüf ki, biz bunu bəzən bəli, bugünkü günümüzdə görmürük. Söhbət o qədər genişdir ki, biz bunları sadalayıb yekunlaşa bilmirik. Birazdan qeyd eləyəcək, uşaqlarda xüsusilə diqqət olunacaq nüanslar hansılardır ki, onlar özlərinə qapanmasınlar. Bunlar rejim, özünü idarə etmə, ardını davam eləyəcək reklamlardan sonra. It's a new dawn, it's a new day, and I'm feeling good. Yeni Palmolive yağların cazibəsi ilə dərinizə parlaqlıq bəxş edin. And I'm feeling good. Yeni Palmolive yağların cazibəsi. Yakups üçü birində. Tanış ol, yeni Yakups karamel latte. Zərif karamel dadı və hündür köpük kampaniyasında iş gücdən dincəl. Yakups üçü birində karamel latte. Karamelli istirahət mövsümünü aç. Etibarlı müdafiə lazım olanda sən güvənə biləcəyini seçirsən. Dərinə müdafiə lazım olanda Nivea Men-dən yeni müdafiə və baxım tərəş gelini seç. O, quruluq və dartınmanın qarşısını alaraq dərinizi tərəş zamanı qoruyor. Müdafiə və baxım tərəş gelini. Nivea Men. Gün səndən başlayır. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Yay, bir anda, ləzzət al, Pepsi. Müasir Azərbaycanın ən musiqili məkanı Qəbələdə. Heydər Əliyev Kongres Mərkəzi xalq artisti Ənvər Sadıqovun Təəssürat adlı solo konsertini təqdim edir. Azərbaycan və dünya musiqisi inciləri, xalq havaları, bəstəkar musiqisi, yalnız və yalnız instrumental ifada. Avqustun 19-u, saat 19:19-da 19 kompozisiya. Qəbələdə Heydər Əliyev Kongres Mərkəzində. Biletləri Bakı və Qəbələdə Qafqaz otellərindən əldə edə bilərsiniz. İnformasiya dəstəyi ARB televiziyası. Vendel yəqin ki, itləri sevirsən. Çünki indi sən həyatının sonuna qədər it olacaqsan. Krallıq uğrunda mübarizə davam edir. Biz sehirli aləmə gəlmişik. Gəl buradan gedək. Mən qızınca krallığın qorxusuyam. Arzuladığın hər şey yerinə yetəcək. Bu dəfə sirli meşənin sakinləri, qurd adam və qəddar trollar da savaşacaqlar. Onu tutmaq lazımdır. Sən 4-cü krallığı idarə edən şəhzadə Vendelsən. Güzgü bizə lazımdır. Biz ondan sadəcə evimizə getmək üçün istifadə edəcəyik. Sonra onunla nə istəsəz edə bilərsiniz. 10-cu krallıq bədi filmi. Bugün saat 15:30-da. ARB-də. Bizim qapıdır bura. Niyə mütəxəssislər yeniyetməliyi öz nəyəmsızlıq dövrü adlandırırlar?
Valideynlər nədə diqqətli olmalıdırlar? Bu həyatdə gerək heç kimə inanmayasan. Həyatın qanunu budur. Belə düşünən uşaqlara diqqət. Biz böyüklər nəyi səhv eləmişik? 02-585-35-15 canlı firmizin nömrəsidir. Əgər suallarınız varsa, siz valideynlər buyura bilərsiniz. Hər yerdən bizimlə rahatlıqla əlaqə saxlamaq imkanınız var. Ödənişsizdir zəngilərimiz və sizin övladlarınızla, yeniyetmə övladınızla, gənc övladınızla hansısa bir problemlər yaşayırsınızmı? Bax, onları bizimlə paylaşın. Sevinç xanım da öz məsləhətlərini sizə çatdırsın. Və ümumiyyətlə, ünsiyyətdə bir problem yaşayırsınızmı? Onun halında, əhvalında gördüyünüz hansısa dəyişiklikdən narazısınızmı? Bunları bizimlə paylaşın. Sevinç xanım da cavablandırsın sizin suallarınızı. Və biz nədən danışırıq? Uşaqlara xüsusilə nələri öyrətmək lazımdır və onların həyatında nəyə diqqət etmək lazımdır? Bunlardan üçü çox önəmlidir. Rejimin olması, özünü idarə etmənin olması, özünü idarəni öyrətmək uşaqlara və məsuliyyət hissini aşılamaq, bunlar çox önəmlidir, deyir Sevinç xanım. Və biz ardıca depressiyaya bir qədər toxunduq və depressiyanın əlaməti olaraq nə görünür gənclərdə, yeniyetmələrdə? Göz kontaktından qaçma, nitq kontaktından qaçma, yəni nə gözünüzə baxıb danışmır, nə sizinlə ünsiyyət qurmaq istəmir, bunlar artıq əlamət olaraq özünü göstərir. Özünə qapanma, aqressiya, psixo-emosional sferasında dəyişiklik, yuxusuzluq, iştahsızlıq, artıq bunların bəli, hamısı bir arada görünür. Bəli, ümumiyyətlə bu yəni qısa formada göstərilmişdir. Arasında göz kontaktına qaçma, necə qaçma, məsəl üçün bu var psixi xəstəlikli uşaqlar, bəli, başqa məsələ. Bəli. Bir də var normal, sən artıq uşağını yaxşı tanıyırsan, bilirsən ki, uşağın hansı problemi? Əvvəlcədən bir problemi yox idi. Bəli, bəli, indi artıq bəzən bunu deyirlər ki, yəni bədəndə güclü maddələr mübadiləsi sürətlənməsi, yeni hormonların bədəni idarə etməsi, beynə düzgün siqnal ötürməsi, beynin emosional sferadan idarə olunması. Bunlar bəli, var. Orqanizmdə dəyişiklik var. Orqanizmdə olan dəyişikliklər psixikada güclü qıcıqlar, hətta patlayışlar törədir. Biz həmin dövrdə valideynlər uşaqlarımıza necə yaraşırıq? Hansı cinsi tərbiyəni verə bilirik, hansı özünə inamı qayıldıra bilirik. Hətta uşaqlarda çox böyük önəmlidir. Uşaqlarda çox əcaib yeniyetməlik dövründə fikir vermişsinizsə, uşaqların üzərində sınırlanaqların əmələ gəlməsi, səsin tonunun dəyişilməsi, bədənin əndazədən çıxması, qızların daha çox bədən formalarının dəyişməsi, onlarda utancaqlıq. Hətta belə olur ki, bir də görsən qızlar utandığından belə əyli gəlir. Oğlanlar isə çalışırlar daim. Bir valideyn bu yaxınlarda mənə müraciət etdi ki, məlum daim saçını darayır, papaqla gəlir. Yəni, bu uşaqda psixomosial sferada bir balaca boşluğun yaranmasıdır. Yəni, uşağın artıq yeniyetməlik dövründə utancaqlığıdır, özünə inamının zəif olmasıdır. Bu valideynlər unutmamalıdır ki, hətta sızanaqların da nə üçün bədəndə əmələ gəldiyi, bu ona xüsusi gözəllik verdiyini, bu sənin artıq həqiqətən də böyüyürsən, sən həqiqətən də buna ehtiyacın var. Sən bununla böyüməlisən, sən bununla yetişməlisən, bunu anlatmaq lazımdır. Bugün uşaqlarımıza daha yəni, çox... Yəni, dəyişikliyi onlara kompleks yaratmasın deyə danışmaq lazımdır. Kompleks, ümumiyyətlə, kompleksdən söhbət açarkən bir şey valideyn unutmamalıdır ki, uşağı daim qınamaq, sən qanmazsan, sən bacarmırsan, əşi sənin xeyri yoxdur, sən məsul, bu ifadələrdən qaçın. Bir şey unutmayın ki, uşaq... Təşəkkür ən çox istifadə elədiyimiz bunlardır. Bəli, qanmaz, bacarıqsız, qabiliyyətsiz, heç vaxt uşağa bunu demək olmaz. Yadda saxlayın, hətta ən qabiliyyətsiz uşaq belə sizin gözünüzdə. Siz sadəcə onu aça bilməmsiniz. Onun içində o qədər gözəl dünyası var ki, valideynlər unutmamalıdır ki, uşağın daxili aləminin açılması birbaşa valideynin özündən asılıdır. Yəni, valideynlər unutmamalıdır ki, uşaqla yaradılacaq kontak onun gələcəyinin nizamlayıcısıdır. Yəni, uşaqlar bəzilər mənə deyirlər ki, Sevinç xanım, sizin uşaqlarınız da ümumiyyətlə çalışırlar ki, yox, uşaqlar sadəcə bir şey bilirlər ki, valideyn hansı vaxt dəvət edər və hansı vaxtda insan, sən gəlmiş qonaqlanmı, ətrafdakı insanlanmı, lazım gələrsə sənin fikrini soruşur, mütləq sən deməlisən. Çünki demək burada sənin fikrinə ehtiyac var. O demək deyil ki, səndən soruşulmur, sən lazımsızsan. Xeyr, uşaq bir şey anlamalıdır ki, o hər yerdə önəmlidir və o şəxsiyyətdir. Bizim bir söz var. Mən belə xoşlayıram. Məncə daha düzgün belə deyilmi? Sual verir. Deyəm ki, sənin öz aləmin var. Gəl tutuşduraq, müqayisə edək. Hətta elə olur ki, saatlarla biz bu münasibətləri müzakirə edirik və axırda yekun bir gözəl bir nəticəyə gəlir. Yəni, bu məni hədsiz sevindirir ki, əgər bugün uşaqlarımız mütaliə eləyərək,
daim deyil. Minimum gündə bir saat ərzində mütaliə etmək, mütaliə eləyərək, idmanda özünü axtararaq, yəni ətrafdakılarla kontakt qurmağı bacararaq gələcəyini beyində analiz sintez etmə qabiliyyətinə malik olmalıdır. Valideynlər, əgər uşaqlarınızın həqiqətən də uğurlu olmasını istəyirsə, birinci özünüzdən və özünüzün ona münasibətindən başlayın. Depressiyalar nahaq yerə yaranmır. Depressiyalar birbaşa 90% valideynlərin günahı ucubatından başlayır. Diqqətsizlikdən, onlara göstərilən təzyiqlərdən, onlara ayrılan az vaxtdan. Təəssüflər olsun ki, Sevinç xanım, bugün də valideynlərin ən çox etdikləri səhv budur. Çünki biz bəzən məcburən, bəzən özümüzdə nasıl olmadan biz işə daha çox qapanırıq, işin yorğunluğu bizim üzərimizdə daha çox qalır. Biz artıq ailə və uşaqlar barəsində çox zaman düşünmək istəmirik. Çünki artıq bu yorğunluq, bu zehni yorğunluq ya da fizioloji yorğunluq, fiziki yorğunluq artıq insanın üzərində qalır. Sanki artıq ikinci, üçüncü bir nəyinsə olması artıq sənə bir qıcıq, bir əsəb gətirir və sən o barədə heç düşünmək istəmirsən. Təəssüflər olsun, bugün əksər valideyn bu vəziyyətdədir və çoxu zamanda hətta nəinki özlərinə məşğul olması daima dayələr uşaqlarla məşğul bəli, olur. Bəli, bu faciədir. Yəni artıq heç demək olar ki, uşaq valideynin üzünü görmür. Dayəyə ana deyir dil açarkən, onunla ünsiyyət qurur, dərdini ona deyir. Yəni düşünmürəm, yəni həmin uşaqlarda necə problem olmasın artıq. Bəli, əlbəttə. Üzr istəyirəm, telefon xəttini qəbul edəyək, sonra davam edəyək. Alo. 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 Salam Günay xanım. Salam. Hər vaxtınız xeyir olsun, buyurun. Sizə salam verirəm. Təşəkkür edirik, buyurun. Həkimə belə bir sualım var. Mənim qardaşım bu il abidəni abituriyentdir, 18 yaşa tamam olacaq. Aha, nə gözəl. Ondan öncə də çox özünə qapanan, dedim, heç kimlə ünsiyyət qurmayan, çox agresiv, yəni heç cürə onunla biz tapa bilmirik. Bu ildə nəsə bağlı bəhs edəmədi, yəni belə çatmadı deyə. Aha. Daha da sanki özünə qapanıqdır. Mamam da işləyir, atam da yəni rəhmət gedir deyə. Heç cürə biz bacılar, qohumlar, heç cürə ondan bir yol tapıb ünsiyyət qura bilmirik ki, onu bir yönləndirə bilək və yaxud da bir bacı kimi ya bir böyüklərimiz ondan oturub danışa bilmir. Hamıdan qaçır. Belə yəni ortaq bir fikirə gələ bilmirsiniz. Ondan necə münasibət qura bilək ki? Ailədə neçə uşaqdır, üzr istəyirəm. Neçənci uşaqdır, böyük uşaqdır mı? Üçük. Neçənci böyük uşaqdır yəqin ki, ailədə, eləmi? Yox, axırıncıdır. Bizdən 10 yaş kiçikdir. Buna qədər ki, siz onun ümumiyyətlə nə qədər müddətdir bu hal davam eləyir? Hansı yaş dövründən başladı bu hallar uşaqda? Ümumiyyətlə, mən ən çox onu nə zaman hiss elədim? Atam rəhmətə gedəndən sonra o sanki ağlamırdı da, növüm özünə çox qapanıq idi. Ondan sonra da sanki anamla daha da kobud davranmağa başladı. Ümumiyyətlə, uşaq daha çox kimlə yaxılıydı evdə? Babayla, atayla münasibətləri? Yəqin ki, uşağın həyatında babanın xüsusi önəmli yeri olub və uşaq ən çox güvəndi. Yox, babam olmuyor. Babanız bəli? Olmayıb. Atanızla. Atanızla da. Sizin atanızla da. Düzdür mü? Atamla bəli. Çox yerə gedib gəlirdi. Aha, sizin qardaşınızdır bu, elə mi? Bəli, qardaşıdır. Ha, mən öyle. Bəli, qardaşım. Bəli, demək, uşaq daha çox həyatında atanın izləri hiss olunur. Ata boşluğu hiss olunur. Ata boşluğunu uşağa doldurmaq üçün bir şey anlatmalısınız ki, sən artıq bu evdə atanın yerindəsən və bizim ən çox güvəndiyimiz varlıqsan. Bizim üçün ən çox varlı, lazım olan bir insan sənsən. Bugün sən bir şey anlamalısan ki, həyatın qanunuydu. Atanın getməsi də, həyatda qalması da bu demək deyil ki, həyat tamamilə tamamlanıb. Sadəcə biz bunu sözlə deyil, hərəkətlə bunu anlatmalıyıq. Siz uşağa sadəcə bayaq dediyim kimi, yəni 18 yaş artıq erkən gənclik dövrü sayılır. Erkən gənclik dövründə ümumiyyətlə uşaqlar daha çox məsuliyyət hiss etməkdən də qorxurlar. Daha çox valideynindən asılı olan uşaqlar bu oğlanlarda daha çox özünü sevir. Hətta unutqanlıq belə yaranır. Onlar məsuliyyəti hiss etməkdən qorxduqları üçün onlara mütləq bir şeyi, məsuliyyət hissini aşılamaq üçün onlara güvəndiyinizi, onlara sizin ehtiyacınız olduğunuzu hiss etdirməlisiniz. Uşaq ümumiyyətlə həyatına bir boşluq yaşayır. Yəni, sanki bir atanın yerində sənə ehtiyacımız var kimi. Bəli, sən bizim üçün olduqca dəyərli və önəmlisən.
Bunu valideynlər uşaqlarını aşılamaqdan çəkinməməlidirlər. Bir şey bilməliyik ki, bugün bizim uşaqlarımız ümumiyyətlə bizim onlara təliqinimizdən daha çox həyatlarını asılı vəziyyətə salırlar. Yəni, uşaqlarımız bugün bir şeyi anlayırsa ki, bəli, mən valideynim üçün həqiqətən önəmliyəm. Bəli, mən ona kömək eləyəcəyim. Bu uşaqda məsuliyyətdən öncə daha çox özünə güvəni qaldırır. Belə uşaqları siz o mütləq qardaşınıza bircə şey deyin ki, biz, sən bizim üçün, bunu hiss etdirin. Sən bizim üçün həqiqətən önəmlisən. Bizə sənin ehtiyac, sənin ehtiyacımız var sənin məsləhətlərinə, səni dinləməyə, hətta sənin səsinə belə. Ümumiyyətlə, özünə güvəni qaldırmaq üçün burada bizdə uşaq göstərib, gözəl bir oğlan göstərilib. Cavid bizim qonağımızdır bugün. Bəli, Cavid bugün qonağımızdır. Cavid kitab oxuyur, özünə güvəni qaldırmaq üçün hətta deyilir ki, Cavid hədsiz çox kitab oxuyur, yəni özünə güvəni nə səviyyədədir? Cavid də biz özünə güvəni necə qaldıra bilərik, Cavid səncə? Daha çox oğlum həyatda nəyi bəyənirsən? Mən mikrofonu verim Cavidə. Cavid, xoş gəldin öncə. Sağ ol. Can, gəl bura. Sağ ol. Gəl Cavid, xoş gəldin sən. Cavid, ümumiyyətlə, səncə sənin 2 yaşın var oğlum? Mənim 12 yaşım var. Səncə sən dostların arasında kifayət qədər özünə yer tapmışsan mı? Bəl. Çoxdur mu dostların? Bəl. Sən o dostlarına ümumiyyətlə yardım eləyə bilirsən mi? Bəl. Evdə valideynlərinə yardım etməyi bacarırsan mı? Bəl. Valideynlərin sənə güvənir mi? Bəl. Demək ki, sən özünə güvənəcək bir şəxsiyyətsən. Demək ki, sən artıq kişi kimi yetişməyə hazırsan, düzdürmü? Bu səndə artıq hiss olunur. Çox qürur verici bir haldır. Yəni, belə gənclərimizin yetişməsi, yəni, ümumiyyətlə, hər tərəfli emosional, istər psixoemosional sferasında, istər fiziki, çox gözəl, yaşına görə çox gözəl, ağırlı səli cavab. Demək ki, belə uşaqlarımızda həqiqətən də valideynin burada, valideynin ümumiyyətlə tərbiyəsi hiss olunur. Valideynin hələ Cavidin valideynlərə çox ehtiyacı var. Eyni zamanda valideynlərin Cavidə çox ehtiyacı var. Düzdürmü oğlum? Bizim yaşlı nəslin gənclərdən öyrəniləcək hələ çox şeylərimiz var. Düzdürmü oğlum? Bəli. Məsəl üçün biz çox şeyləri bilmirik. Hətta kompüterdə, kompüter elmlərdə biz sizdən öyrəndik. Səncə düzdürmü? Hər gün anam məndən öyrənir. Mama hər gün səni. Demək ki, sən mama həqiqətən də fəxrlisən oğlum. Çox təbrik edirəm səni. Buyur əyləşə bilərsən, incitməyək artıq səni. Yəni demək odur ki, övladlarımıza biz daha çox sual verək. Ümumiyyətlə uşaq 13-14 yaşlı uşağı məktəbdən gələrkən valideyn əgər onunla günün necə keçdi? Ümumiyyətlə bu daha çox məktəb birinci sinifdən başlanmalıdır. Artıq uşaq bir şey bilməlidir ki, ev onun üçün gərginlik ocağı yox. Bütün yorğunluğu atma mənbəyidir. Yəni, uşaq evə daha çox bağlı olmalıdır. Yəni, ailə bu gələcəkdə onun gözəl ailə başçısı olmağına, insanlarla gözəl ünsiyyət qurma qabiliyyətinə malik olması təkan verəcək. Ümumiyyətlə, bir şey də unutmamaq lazımdır ki, biz depressiya düşərkən adətən psixosomatik, yəni somatik problemlərlə də yaranır. Hal-hazırda bir də görürsün ki, bu saat uşaqlar informasiya axını ilə çox yüklənir. Beyin çox yüklənir. Ümumiyyətlə, təhsildə bu saat irəliləyiş, yəni informasiyaların ağır olması, təhsildə, yəni əvvəlki ilə müqayisədə elm çox inkişaf eləyir. Bəli. Bəli, uşaqlar istərsə... Uşaqlarda da belə deyək, yük daha çox düşdüyü üçün. Daha çox düşdüyü üçün valideynlər, dəfələrlə, burada da deyirəm, valideynlər, ümumiyyətlə, unutmayın ki, ildə bir dəfə balıq yağı vermək bu ziyan deyil. Yəni, uşağın beynin qidalanması, yəni uşağın burada artıq psixosomatik problemlərinin yaranmaması üçün. Yəni, orqanizmin inkişafı da diqqətə saxlanmalı. Bəli, kalsi tərkibli psixiatr, daha çox sağlam qidalara valideynlər üstünlük verməlidir. Mən bunu daha, hətta Facebook səhifəmdə belə paylaşmışdım ki, sağlam qidalardan necə istifadə etmək olar. Bunu valideynlər sadəcə öz fantaziyalarını uşaqlarına sevgisi ilə fantaziyanı işə salırsa inandırıram sizi, istər qız, istər oğlan. Evdə artıq nəyi görmüşsə, o həyatında eyni şeyi gələcək ailəsinə tətbiq etməyə çalışacaq. Daha maraqlı Məsəl üçün, mən evimdə nə görmüşdümsə, anamdan, mən bugün onu daha da təkmilləşdim. Demək, mənim qızım, oğlum daha da artıq təkmilləşdirəcək və bir şey bilir ki, ailənin sağlamlığı bəli. İnsanın düzgün qidalanmasından, insanın ətrafla düzgün münasibətlərindən asılıdır. Bayaq siz əslində Cavidə sualları bilirəm ki, məqsədli verdiniz və o sizə, belə deyək, tərəddüd etmədən, səlis üzünüzə baxaraq cavab verdi. Çox xoş oldu. Məsələn, orada nəyi, belə deyək, hansı cavabı eşitsəydiniz, öz güvənsizlik hiss eləyərdiniz? Biraz kəkələsəydi. Kəkələsəydi? Bəli, kəkələsəydi hiss olunardı. Gözlərini qaçırsaydı, üzünün rəngi dəyişsəydi, yanaqlar elədən qırmızıdır. Üz əzərlərində bir balaca valideynlər həmişə yadda saxlayın. Əgər evə gələrkən uşaqlarınızı sən
yalançısan, mən sənə inanmıram, yalan deyirsən, bu ifadələrdən kəsinliklə istifadə etmək olmaz. Əgər uşağınız dərsdən gec gəlibsə, məktəbdə, ümumiyyətlə məktəbdə skandal olubsa, dava olubsa, sizi dəvət eləyibsə, orada uşaq bir söz deyir, məktəbdə başqa söz deyirsə, sən yalançısan sözünə ifadə edin. Mən sənə inanıram. Ola bilsin, siz orada bir-birinizi düzgün anlamamışsınız. İndi sən mamaya düzgün anlada bilərsən, orada nə oldu? Səncə, sən orada nəyi səhv etdin, oğlum? Nəyi səhv etdin, qızım? Nə üçün sən bunu etməsəydin, belə ola bilərdin? Uşağa yenə deyəm, analiz, sintez etmə qabiliyyətinə şərait yaradın. Əslində, gözəl bir mövzunun üzərinə gəldiniz, yalanın. Uşaqların yeni yetməliyə keçid dövrlərində niyəsə çox maraqlıdır, bəzən çoxlu sayda yalanlardan istifadə edilə və səbəbli-səbəbsiz bəzən də. Hətta bəzən, məsələn... Məqsədli-məqsədsiz. Niyə olur bu bəzən? Bəli, əsasən bu oğlanlarda da çox müşahidə olunur. Yəni, ikinci yetişkənliyə başlamış bir oğlan, səs tonu biraz sınmış oğlan, biraz üzündə cizgiləndə dəyişik yaranmış oğlan, ətrafdakı oğlanlarda xüsusi təəssürat yaratmaq üçün, əsasən də qızlarda, təəssürat yaratmaq üçün daha çox bu özünü güvənsiz uşaqlar da yalanlanır. Yəni, özünü daha çox... Aşağılı olmaz, yalana getirər. Hətta bəli, haradasa axtarsan, uşaq tərpətsən, qorxub bəlkə də ürəyi də keçə bilər. Başlayır özünü tərifləməyə, özünü münasibə. Hətta bəzən kişi zərərli vərdişlərdə istifadə edək, özünü-özünü. Mən belə uşaqla məktəbimizdə işlədim və inandıram sizə, üç dəfəyə biz bu çox gözəl, o qədər günəşli bir uşaqdır ki, yəni uşaq anladı ki, mənim kiməsə nəyisə göstərməyə ehtiyacım yoxdur. Mənim sadəcə normal insan həyatı yaşamağa ehtiyacım var. Bu 13-14 yaşında uşaqlara bunu aşılamaq çox çətindir, düzdür. Sadəcə bunu düzgün yanaşır. Mütəxəssislərimizdən var, bu sadə Azərbaycan çox gözəl uşaq psixoloqlarımız var. Yəni, yaxşı olar ki, təzyiqsiz mütəxəssislə həll olsun. Bəli, mütləq əlaqə saxlayın. Əlaqə saxlamaq lazımdır, mütləq. Reklamlardan sonra danışacağıq bu barədə.